1 oktyabr Beynəlxalq Musiqi Günüdür. Beynəlxalq Musiqi Günü UNESCO'nun qərarı ilə 1975-ci il oktyabrın 1-də təsis edilir. Bu bayram hər il dünyada ən yaxşı incəsənət kollektivlərinin iştirakı ilə qeyd olunur. Həmin gün Dünya Musiqi Xəzinəsinin qeyri-adi, bənzərsiz inciləri ifa edir. Bəşəriyyətin musiqi ilə tanışlığı çox qədim dövrlərdən başlayır. Afrika mağaralarında aşkar edilmiş qaya üstü rəsimlərdə əlində musiqi aləti tutmuş insanlar təsvir olunur. 2000-ci ildə isə Çin arxeoloqları 2000 illik tarixi olan musiqi alətləri muzeyini aşkar etmişdilər. Azərbaycanda da musiqinin tarixi çox qədimlərə söykənir. Qobustandakı qaval daş, daş dövründə yaşamış insanların istifadə etdikləri musiqi alətləridir. Qobustan qayalarında qədim Azərbaycanın yallı rəqs səhnələri təsvir olunub. Bu rəqsin uğurlu ov üçün ovsun mərasimi olduğu vurğulanıb. Azərbaycan dilinin musiqi dili olması məhz buradan qaynaqlanır. Bax, bütün bunlar da sübut edir ki, musiqi intasız, heç bir ölçüyə sığışmayan gücə malikdir. Çox nadir hallarda musiqiyə laqeyd qalan insan olar. Musiqi həmişə yaşayır, heç vaxt qocalmır. İnsanlara bəxş edilən bu ilahi nimət bəşəriyyət durduqca var olacaqdır.